saf susan. İki qəlb var susan. Mənsə səni sevirəm. Susuzluğun od vurub köz kimi yandırdığı dodaq su sevən kimi. O isə səni sevir. Rahatca bardaş qurub kebab üstdən səhərin su pis olmaz deyən kimi. Gözəl qız, sən işıqsın. Yurduma yaraşıqsın. Mənsə səni sevirəm. İğnənin ucu boyda işığa həsrət qalan göz, işıq sevən kimi. O isə səni sevir. Bir şən mağarda, toyda, işıqlardan yaranmış yaraşıq sevən kimi. Danış, ucalsın səsin, qısılmasın nəfəsin. Mən ki səni sevirəm. Mən ki səni sevirəm Bakıdan, Daşkəsəndən gələn bir səda kimi, səs kimi, qüdrət kimi. O isə səni sevir, gizli deyil ki səndən, bir otaq küncündəki qəmli sükunət kimi. Bu mən, bu o, bu da sən. De görək nə deyirsən. Amma yaxşı fikir ver bu iki məhəbbətə. Daha heç nə demirəm. Nöqtə, nöqtə və nöqtə.